Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Hamınızı xoş gördük. Bugün sizinlə ıspanaqlı, pendirli börək reseptini bölüşəcəyəm. 1 stəkan ılıq süd götürürük. Üzərinə 1 çay qaşığı şəkər tozu, 1 çay qaşığı maya əlavə edirik. Bir qədər qarışdırırıq ki, maya gəlir. 1-2 dəqiqə gözlədikdən sonra üzərinə 1 stəkan ılıq şəkildə su əlavə edirik. 1 çay qaşığı duz və 3-4 stəkan un əlavə edib xəmir yoğuracaq. 2-ci stəkanı da əlavə edirik. 3-cü stəkanı əlavə edirik. Və 4-cü stəkanı yavaş-yavaş əlavə edib yumşaq xəmir alınana kimi yoğurmağa başlayırıq. Xəmirimizi yoğurduq. Baxın, bu şəkildə yumşaq alındı. Üzərini strezlə bağlayırıq və yarım saat dinlənməyə buraxırıq. Yarım saat keçdikdən sonra xəmirimiz gəlir və xəmirimizi 3 hissəyə bölürük. Xəmiri kündələyirik. Yaymağa başlayırıq. Yuxamızı yaydıqdan sonra əridilmiş yağ üzərinə əlavə edirik və hər tərəfini yayacaq. Bizə 150 qram yağ lazım olacaq. Artıq qalan yağı sonda üzərinə əlavə edəcəyəm. Bir ucundan ortasına kimi bax, bu şəkildə qatlayırıq. Əvvəlcədən mən 3 dəstə ıspanaq doğramışam xırda-xırda. Üzərinə inək pendiri əlavə edirik xırda-xırda doğranmış şəkildə. Pendir tuzlu olduğu üçün mən duz qatmayacağım. Zövqə görə bir qədər qara istiot əlavə edib qarışdırırıq. Hazırladığımız ıspanaq pendir qarışığını bax, bu cür şəkildə qoyuruq. Bükməyə başlayırıq. Bu cür hazırladıqdan sonra bir kənara qoyuruq və öbür yuxalarımızı da bu şəkildə doldururuq. Və bu şəkildə kəsirik. Tavamızı bir qədər yağlayırıq. Kəsdiyimiz börekləri səliqə ilə yığırıq. Sarısını üzərinə çəkirik. Kim istəsə çəkməyə də bilər. Yağımız ki artıq qalmışdı, onu da üzərinə əlavə edirik. İndi isə əvvəlcədən isidilmiş sobada 200 dərəcə temperaturda 30-40 dəqiqəyə pişməyə qoyuruq. Əziz izləyicilərimiz, artıq böreğimiz hazırdır.
Siz de pişirip afiyetle yiyebilirsiniz. Kanalıma abone olmayı unutmayın. Gelen videolarda görüşene dek.